İster yar olsun, ister felek, ister ay olsun, ister güneş, ölüm benle bir ola gerek. Ay üstə işıq görək, şəfəq saçan günəş gərək. Tarix olan faniyə, əbədi olan inanc gərək. Can alan caniyə açmayan çiçək verək. Yaşayan dahiyə ölümlə bəzək verək. Haqq axtaraq, ədalət deyək, səhv düşüncələr düz ola gərək. Yaxşını pisə təm bölək, yetər ki, hür yaşayaq, hür ölək. Axan qanda vətən deyək, gün görmədən mən deyək. Taxt üçün qan içənə, haqq üçün edam gərək. Faniyə təbəssüm, əbədi olana ölüm deyək. Ölməyən fikirlə əbədi görək. Düşünmək qızıldır, susmaq gərək. Haqqın səsinə batmadan səs verək. Ölüyə dəyər yaşarkən verək. Bizim olana bizimdir deyək. Anlayış hünər olsun, kibrə yük deyək. Tarixə ibrət olsun, şiddətə yox deyək. Ölü bədənlərdə yüksələn ölümsüz fikirlər gərək. Tozlanan kitablarda çirklənən düşüncələr, yaşayan bədənlərə sorğulayan ruhlar gərək. İstər ölü olsun, istər diri, istər cahil olsun, istər dahil.